biz hal-hazırda cəbhənin Füzuli istiqamətindəyik. Biz təxminən 7-8 saat burada olmuşuq. Lakin internet problemindən, texniki problemlərdən biz çəkiliş apara bilmirdik. Və hal-hazırda da buradayıq. Bizim ordumuz düşmən mövqelərini ağır artilleriyadan dayanmadan atəşə tutur. Və yol boyu Beyləqan istiqamətindən, Füzuli istiqamətindən yol boyu insanlar toplaşıb, əllərində bayraq, ordumuzu, əskərimizi salamlayırlar, onlara dəstəklərini bildirirlər. Və hal-hazırda saat 20:15-i göstərir və biz Füzuli ərazisindəyik və bacardığımız qədər maksimum dərəcədə cəbhə istiqamətinə yaxınlaşmışıq və buradan da bizim ordumuzun düşmən mövqelərini atəşə tutmasını açıq şəkildə müşahidə edə bilirik. O cümlənin axırda demiş aşağı. Biz bu indi durduğumuz nöqtədən ordumuzun düşmən mövqelərini atəşə tutmasını açıq şəkildə müşahidə edə bilirik və bir daha onu qeyd edim ki, yəni kənd cəmaatının kəndlərdən, rayonlardan insanların tərk eləməsi, boşalması barədə yayılan məlumatlar bir qədər əsassızdır, bir qədər niyə? Ona görə ki, əvvəldən də məlumat verilmişdi ki, mülki əhalidən, qadın və uşaqların kəndlərdən, yaşayış məntəqələrindən çıxarılması vacibdir və bu da ona hesablanmış bir addımdır. Qadın, uşaq, yaşlılar kəndlərdən çıxarılıb. Hal-hazırda bütün, demək olar ki, kəndin bütün kişiləri, gəncləri, cavanları, hər kəs yol kənarındadır. Biz onları çəkib göstərə bilmirik. Çünki yol kənarından davamlı bizim texnikamız hərəkət edir və polis əməkdaşları, hərbiçilərimiz də bizə xəbərdarlıq etdilər ki, maksimum dərəcə çəkiliş aparan zaman bu məqamlara diqqət edək. Və bir daha qeyd edək ki, biz Füzuli rayon ərazisindəyik və buradan əldə etdiyimiz son məlumatları sizə çatdırmağa çalışacaq. Hal-hazırda da bu dəqiqələrdə saat 22:00-u göstərir və bir daha qeyd edək ki, biz Füzuli rayonunun Kərimbəyli kəndi istiqamətindəyik. Buradan da Azərbaycan ordusunun erməni mövqelərini atəşə tutmağını müşahidə etmək olur və atışma bu dəqiqələrdə davam edir. Əlavə məlumatları buradan sizə təqdim etməyə çalışacaq. Yol boyu polis əməkdaşları, hərbçilərimiz, post qurub və Horadi istiqamətində gedən maşınlar, mülki şəxslər ciddi şəkildə yoxlanılır. Şəhər sakini olmayan insanlar Horadi şəhərinə bu istiqamətdə buraxılmır. Çünki bildiyimiz kimi hal-hazırda cəbhənin bu istiqamətində ciddi döyüşlər gedir. Bu dəqiqələrdə də Azərbaycan ordusu erməni mövqelərini ağır artilleriyadan atəşə tutur.